İkinci mərhələyə start verilir. Növbəti əjdahaları qarşılayın. Beləliklə, hamımızın sevimlisi Ağa Mirzə və ondan geri qalmayan Qara Mirzə. Salam, axşamınız xeyir olsun. Xalqımızı salamlayıram. Mən Afrikanı heç bir bölgəyə ayırmıram. Lakin xüsusi salamlarımı Nigeriyanın xalqına göndərirəm. Hacı Nelson Mandela, Hacı Patrice Lumumba, Meşedi Afik Simon, Meşedi Yusundu, Meşedi Mabdu. Turay, bu kimdi? Bu var mı tatlısı? Dimay Ağa, SMS'ler gelmiş. Meyhananın kara günleridir. Turay, Ağa Salim'in yeri məlum. Düz düz, ay brat. Mən üstadım Qara Salim'in brüdayı. Salamlayıram. Buyurun, başlaya bilərsiniz. Qafiyəmiz belədir. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Ağa Mirzə hər adama can deyir. Qara Mirzə nöş belə qan deyir. Mən demirəm, bir dəli şeytan deyir. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Mən qarayam, sənsə qaran gündəsən. Toyda yoxdur, dalan təsatindəsən. Mən qara nəftən, necə olurum sən nəsən. Akban bıqsan, sani qulağım mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Ocaqda qazan kimi qapqarasan. Xırd olur, tiyan kimi qapqarasan. Qara badımcan kimi qapqarasan. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Sən bu qaralarla naş narazisən. Bir özvə bax məndən və səprəznizən. Uruz sana deyir cırnamazsan. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Beyl biməm, sən də çor ne uxasan. Düşbəriyə düşən qara muxasan. Mən Abdullah, sən də ki Pedruxasan. Michael Jackson kimi səni bağardım. Qara məni basınca, qoy qaranı mən basın. Qara məni basınca, qoy qaranı mən basın. Sən mənim yanımda hala uçaksan. Qatır kimi İsmetan kimi aksan. Qaraya qoşul, akcına çıkacaksan. Aha mənim basınca, qoy qaranı mən basın. Aha məni basınca, qoy qaranı mən basın. Sağ ol, ay bura, biz qardaşı ya. Sağ ol, biz də lirayəcəyik. Somos!